Fəzail Ağamalı, Ramiz Mehdiyev dövlətə meydan oxuyur. Qanunlarımıza riayət edən sadə Azərbaycan vətəndaşı Ramiz Mehdiyevdən milyon dəfə üstün insandır. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, bu fikirləri açıqlamasında Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin karantin qaydalarını pozaraq nəvəsinə təmtərağlı toy məclisi təşkil etməsinə münasibət bildirən Ana Vətən Partiyasının sədri millət vəkili Fəzail Ağamalı deyib. Fəzail Ağamalının sözlərinə görə ölkə prokurorluğu özündə cəsarət tapıb bu məsələ haqqında cinayət işi açmalıdır. Mən bugünə dək heç kəsin ailə məsələsinə qarışmamışam, ancaq indiki zamanda pandemiyanın böyük fəlakətlər törətdiyi bir vaxtda qapalı məkanda çox sayda insanın iştirakı ilə keçirilən bir toy məclisi Azərbaycan qanunlarını pozmaqdır, qanuna etinasızlıqdır. Bu, Azərbaycan xalqını və dövlətini təhqir etməkdir. Yayılan videodan da görünür ki, oturanların arasında heç 50 santimetrdə məsafə yoxdur. Orada xidmət edənlərdən başqa heç kəsdə tibbi maska yoxdur. Karantin qaydalarına əməl olunmur. Bu, ciddi qanun pozuntusudur. Mənə elə gəlir ki, Azərbaycan Respublikasının prokurorluğu özündə cəsarət tapıb, bu məsələ haqqında cinayət işi açmalıdır. Bu, mənim vaxtı ilə Ramiz Mehdiyev haqqında dediklərimi doğrultmaqdadır. Bu, Azərbaycan dövlətçiliyinə meydan oxumaqdır. Azərbaycan qanunlarına meydan oxumaqdır. Azərbaycan qanunlarını ayaqlar altına almaqla ona qarşı özünün təhqiramiz münasibətini ifadə etməkdir. Sənin imkanın var bu toyu keçirirsən. Sonra da sosial şəbəkədə yayırsan. Yaxşı, aylardan bəri xonçasında konfeti xarab olub, oğul toyunu illərlə gözləyib onun toyuna hazırlaşdığı vaxtda qadağaların qoyulması ilə toyunu təxirə salan Azərbaycan vətəndaşından sənin üstünlüyün nədir? Heç nə. Bugün o qanuna riayət edən sadə Azərbaycan vətəndaşı Ramiz Mehdiyevdən milyon dəfə üstün insandır. Həm mənəvi keyfiyyətinə, həm qanuna hörmətinə, həm də dövlət sevgisinə görə. Bu qədər saymamazlıq özbaşınalıq olar. Dediyim kimi, Ramiz Mehdiyev Azərbaycan dövlətinə, xalqına meydan oxuyur. Azərbaycan qanunlarını ayaq altına alır. Hüquq mühafizə orqanları bununla bağlı tədbir görməlidir. Bunun başqa alternativi yoxdur. Qeyd edək ki, Yeni Çağ Azın xəbərini sizə çatdırdıq.